My Video TV-də həmişə biz sizi bildirirdik ki, mütləq Azərbaycan futboluna xüsusi diqqət yetirəcəyik və bu ilk yayımımız olacaq və ilk yayımımızı biz Zirənin səfər görüşü ilə başlayırıq. Zirə ilk görüşdə Avropa Liqasının ilkin təsnifat mərhələsində möhtəşəm bir oyunla rəqibi Lüksemburq komandası Diferdanş 0-3-ü 2-0 hesabı ilə məğlub etmişdi. Artıq cavab görüşünün vaxtı çatıb və Stadio Municipal, yəni Lüksemburqun şəhərdə yerləşən stadionunda artıq Diferdanş stadionunda növbəti cavab maçına Zirə çıxacaq birazdan. Və mən indi istəyirəm ki, təbii ki, bizim efirimizdə ekspertimiz də var. Bu görüşü onunla birlikdə şərh edəcəyik. Ekspertimiz yığma komandamızın sabiq müdafiəçisi Samir Əbdürrəhmanovdur. Samir bəy, xoş gəlmisiniz. Xoş gördük, hamınızı xoş gördük. Samir bəy, bizi nə gözləyir bu görüşdə? Sözsüz ki, bizi maraqlı bir oyun gözləyir. Sözsüz ki, komandamızı dəstəkləyəcəyik və inanıram ki, inşallah bu günləri Azərbaycan futbol sevərləri Zirə komandası sevindirəcək. Sevindirəcək, biz inşallah. Də buna inanırıq və indi mən təbii ki, heyətləri bildirmək istəyirəm. Heyətlər artıq gəlib, bizdə heyətlər var və ekranlarda da görürsünüz heyətləri. Mən bir-bir indi bütün hər iki komandanın heyətində yer alan futbolçuların adlarını sizlərə bildirəcəm. Başlayıram öz doğma Zirə komandamızdan. Zirə komandasının heyəti bir qapıda Anar Nəzirov, həm də komandamızın kapitanıdır Anar Nəzirov, 2 Jozef Bum, 4 Vüqar Mustafayev, 5 Adil Nağıyev, 6 Rəşad Sadiqov, 9 David Manga, Fransalı futbolçusu Zirə komandasının, 10 Kervens Belfort, ilk görüşdə fərqlənən futbolçumuz, 14 Gabriel Matey, 23 Jovan Kırneta, 28 Təmkin Xəlilzadə, 43 Richard Qadze. İlk 11-lik belədir, Ayxan Abbasovun etibar etdiyi 11-lik və ehtiyat oyunçuları indi mən istəyirəm sizlərə bildirim. 7 nömrəli futbolçu Orxan Əliyev, 8 Milan Djuric, 13 Aleksandr Şimanayev, 17 Vüsal İskəndərli, 39 Sadi Quliyev, 85 Kamal Bayramov ehtiyat qapçımız, 99 Nicat Qurbanov. İndi isə rəqib komanda, Diferdanş 0-3 komandasının heyətini mən sizlərə səsləndirəcəm, bildirəcəm. Bakıda eynən olduğu kimi qapıda yenə bu dəfə 30 nömrəli futbolçu Julien Weber yanacaq. 5 Slepton, bu artıq yeni bir simadır heyətdə, çünki başdakı görüşdə bu futbolçu meydanda olmamışdır. 9 Nikola Pere, 11 Gatiye Karon, 12 David Fleryval, 17 Jordan Yeye, 19 David Van Den Broek, 21 Matias Yeniş, komandanın kapitanı, 25 Jeffrey Franzoni, 28 Munir Hamzawi, 34 Chadli Amri. Ehtiyat oyunçuları Diferdanş 0-3 komandasının 1 Patrick Worre, 4 Andre Rodriguez, 6 Farid Ikeyene, 7 Yannick Bastos, 15 Juliano Jackson, 20 Jill Betmer, 27 Dwayne Holter. Samir bəy, heyətdə dəyişikliklər var. Heyətdə dəyişikliklər var və başlayaq Zirədən. Viktor Iboko ilə bağlı məsələni bilirik. Bilirik ki, bu futbolçu Lüksemburqa yollana bilmədi viza məsələsi ilə bağlı. Bəli, elə heyətə nəzər salsaq, görürük ki, bu heyətdə iki dəyişikliklərə Ayxan Abbasov əl atıb, onun yerinə Vüqar Mustafayevlə əvəz eləyib və Orxan Əliyevlə Rəşad Sadıqov. Mən elə başa düşürəm ki, Rəşad Sadıqovun təcrübəsindən faydalanmaq, Sadiqovun faydalanmaq fikri var. Və maç var. Başlayır. Uğurlar arzulayırıq komandamıza. Zirə komandasına Richard Qarze meydanın mərkəzindən indi topu ötürdü. Top hal-hazırda Anar Nəzirova qədər gedib çıxır. Mən indi görüşüm baş hakimlərini istəyirəm sizlərə tanıdım. Görüşüm baş hakimi Slovakiyalı Boris Marhevkadır. Onun köməkçiləri Tomaş Vorel, Jan Pozor və dördüncü hakim Pavol Xumura. İndi hal-hazırda Zirə komandası meydanın mərkəzində mübarizə aparır. Top Diferdanş komandasına keçmişdi və Richard Qadze zədələnmişdi bir epizodda və geriyə ötürmə zamanı Anar Nəzirov yenidən topu sağ cinaha doğru ötürür. Samir bəy, ümumiyyətlə nə düşünürsünüz? Viktor İbakoy'un yerini doldurmaq mümkün olacaq? Mən elə gəlir ki, 11-ci oyunda da mən bu Zirə komandasının oyundan canlı izləyirdim.
stadiondan və özür Vüqar Mustafayev. İndi sol cinahdan Zirə komandasının hücumunu izləyirik. Qapı qarşısına ötürmə etmək cəhdi alınmır. Bu dəfə sol cinahdan Zirə komandasının hücumunu izləyirdi, ancaq qapı qarşısına ötürmə etmək cəhdi alınmadı. Samir bəy, buyurun davam edin, çünki ikinci, təhlükəli vəziyyət var. Bəli, bəli. İkinci isə oyuna daxil olmuşdu Vüqar Mustafayev və özünü də doğrultmuşdu düzün sözü. Yəni sözsüz ki, orada Ayxan Abbasov müdafiə daha doğrusu çox bu hesabı qoruma məqsədi ilə Vüqarı müdafiədən oynadırdı və doğurtmuşdur. Və inanıram ki, bu günləri də səfərdə inşallah özünü doğrulacaq. Aydındır. İndi biz nə izləyirik ilk dəqiqələrdən? Samir bəy, ilk dəqiqələrdən onu gördük ki, Zirə komandası pressing edir. Pressing Bəli. Edir, rəqib sahədə pressing edir, üstünlük verir. Ayxan Abbasov belə görünür ki, bu görüşdə müdafiədə oturma fikri yoxdur. Fikrində deyil. Bəli, bəli. Sözsüz ki, ağıllı bir yəni addımdır. Sözsüz ki, ən yaxşı bir deyim var. Ən yaxşı müdafiə hücumdan başlayır. Hücumdur. İndi Adil Nağıyev bəli başladı. Meydanın mərkəzinə doğru ötürmə, ancaq sol cinah müdafiəçisi olan Yan Timbis indi topu ötürmüşdü. İndi Zirə komandasının növbəti hücumu alına bilərdi. Yenə gözəl. Bəli, Slovakiyalı hakim qayda pozuntusunu qeydə alır Boris Marhevka. Budur, həmin epizodun təkrarını izləyirsiniz. Ümumiyyətlə, döyüşkən bir futbolçudur Ricard Qadzi. İlk görüşdə biz bunu dəfələrlə görmüşdük və düşünürəm ki, Zirə komandasının bununla bağlı da gözəl bir taktikası var. Hazırda indi Zirə komandası cərimə zərbəsini yerinə yetirəcək. Haitili futbolçumuz topun yanındaydı. Qapıya doğru zərbə. Budur. Təkrar zərbə ilə Zirə komandası az qala topu qapıya göndərəcəkdi. Təəssüflər olsun ki, belə bir epizodda Sleptom hazırda Diferdanş 03 komandasının müdafiəçisi az qala 3-cü dəqiqədə biz rəqib qapısına yol tapacaqdıq. Ancaq o buna imkan vermədi. Sleptom topu çıxardı. İndi kün zərbəsindən Zirə komandası topu oyuna daxil edir. Yenidən qapı qarşısına ötürmə. Zərbə vurmaq olar və budur. Zərbə anı az qala Zirə komandası fərqlənəcəkdi. İlk dəqiqələrdən belə görünür ki, bu Belforddır. Yenidən həmin epizodun təkrarını izləyirik. Haitili futbolçu. Bəlkə Samir bəy, siz qeyd eləmişdiniz ki, bu futbolçunu ilk görüşdə çox bəyənmişdiniz. Bəli, bəli, bu çox doğrudan da ümumiyyətlə hücum indi yarana bilər. Təhlükəli bir vəziyyət Anar Nəzirov yerindədir. Ümumiyyətlə Zirənin hücuma meylli futbolçularının oyunu yəni çox bəyənmişdim onları birinci oyunda. Yəni o həm sağ cinahda oynayan, həm ucumda oynayan, yəni o oyunçuların çox baş ağrı bu Lüksemburq komandasına qarşı baş ağrı bir ucumçular idi. Yəni söhbət 9 nömrəli futbolçu David Manga bəli, bəli. Və Kervins Belforddan gedir və budur Anar Nəzirov qarşı qayda pozuntusu vardı. Hakim oyunu saxladı. İndi Anar Nəzirov özü topu oyuna daxil edəcək. Komandamızın kapitanı Anar Nəzirov həm də yığma komandamızın şərəfini qoruyur. Topu oyuna daxil edəcək. Ümumiyyətlə, ilk dəqiqələrdən hiss olunur ki, Zirə komandası müdafiə olunmaq fikrində deyil. Sərbəst oynayırlar. Bu daha yaxşıdır. Yəni, fikirləşmirlər ki, bu izdə oynayır o, ya evdə oynayır o. Yəni, öz futbollarını oynamaq lazımdır. Sözsüz ki, elə də olacaq. İnanıram ki, yəni təmkinli, sakitcə öz oyunumuzu quraraq sərfəli nəticəni əldə eləyəcəyik. Əldə eləyəcəyik və əldə eləyəcəyimiz təqdirdə Zirə komandasının rəqibi bundan sonraki turda, növbəti mərhələdə Rumuniyanın Astra klubu ola bilər. İlk görüş Bakıda, əgər Zirə növbəti mərhələyə yüksələrsə keçiriləcək və həmin görüş İyul ayının 13-də baş tutacaq. Budur, yenidən növbəti qayda pozuntusu. Samir bəy, hiss eləyirsiniz, artıq rəqib rəqib oyunu qaydanın itirərək yəni oyunu itirərək ilk dəqiqələrdən hiss olunur ki, oyunu ələ alıb. Ona görə ki, sözsüz ki, o ev komandasıdır. Onlar da bunu hiss eləyərək çalışırlar ki, Zirə komandasının hücumlarının qarşısına tab gətirsin. Bəli. İndi meydanın mərkəzinə doğru ötürmə. Diferdanş komandası hücumdadır. Yəni İsmatiş indi sol cinaha doğru ötürmə. Zirə komandası müdafiədə çox diqqətli oynayır. Sleptom sağ cinaha doğru ötürməsi.
David Villarreal Fransa futbolçusu. İndi qayda pozuntusu. Qeydə alınır Yovan Kırneta çox uğur etmişdi. Hikmətə Yovan Kırneta bu epizodda mümkün olacaqsa. Bəli. Çobulluq vardı, açıq-açıq çobulluq etmişdi və belə epizodda təbii ki, görüşün baş hakimi qayda pozuntusunu qeydə alır. Təhlükəli bir mövqədən indi zərmə zərbəsini Diferdanj komandasının futbolçuları yerinə yetirəcək. Topun yanında olan futbolçulardan ümumiyyətlə daha dəqiq zərbə vuranlardan biri müdafiə xəttində yer alan Nikola Pere-dir. Nikola Pere ümumiyyətlə cərmə zərbələrini yerinə yetirir. Hazırda məhz həmin futbolçunun ifasında biz yəqin ki, bu cərmə zərbəsini izləyəcəyik. İndi Anar Nəzirov. Təbii ki, futbolçulara diqqətli olmağı və düzgün mövqə seçməyi tapşırır. Məhz, bəli, Nikola Peri cərmə zərbəsini yerinə yetirəcək. Ancaq bu dəfə aldadıcı bir zərbə Anar Nəzirov. Bəli, təhlükəli bir zərbə idi Anar Nəzirov son anda topu ram edə bildi. Və budur, Zirə komandası çox gözəl bir bəli, hücuma çıxdı və Belford burada səhvə yol verdi, onun ötürməsi alınmadı. Budur, bəli, gol! Son anda Zirə komandası gol vura bilərdi. Budur, əks hücumda Zirə komandası. Samir bəy, sizin bəyəndiyiniz bəli, bu, manga. Manga elə birinci oyunlara gözə çarpırdı. Və açıq deyim, Lüksemburgun müdafiəsi də etibarlı deyil. Və ondan yaralanaraq inanıram ki, bir günləri istifadə eləmək lazımdır. Yəni, düşdüyücə momentlərdən. Bəli, estetik bir ötürməkdir Belfort'dan. Bəli, ancaq təəssüflər olsun ki, top ünvanına çatmadır. Budur, yenidən sol cinatdan hücum eləmək cəhdləri. Samir bəy, siz sizə ilk dəqiqələrdən Diferdanj komandası Lüksemburqlular yalnız sol cinatdan hücum eləmək istəyirlər. Hər halda bu da taktiki bir gedişdi, məhsinin yəni tapşırıqları. Tapşırığıdır, bəli. Anar Rəncirov qüvvətli zərbə ilə vurur topu. Sözsüz ki, Zirə komandası bilir ki, onlar səfərdə oynayır. Burada müdafiədə diqqətli olmalılar. İlk növbədə müdafiədə diqqətli oynayaraq ucumu gözə vuraraq qorla bitməyini inşallah arzu edir. Yenidən sol cinaha top götürülür. Jordan Yeye bu daha bir Fransalı futbolçu Lüksemburq komandasının indi qapı qarşısına ötürmə ancaq Vüqar Mustafayev diqqətli edir. Bu dəfə hücum cinahı olaraq sağ meydanın sağ kənar cinahı ilə hücum edir. Diferdanj komandası. Komandanın tunisli futbolçusu Munir Həmzayı topu sağ cinaha doğru ötürür. Qapı qarşısına ötürmə. Və bütün epizodlarda fikir verir ki, Lüksemburq komandası çalışır ki, qapı qarşısına kəsin ötürmələr versin. Yəni, onların ucunda uzunboylu oyuncuları var. Çalışırlar ki, topu ona çatdırsınlar. Bəli, hava ötürmələri ilə ona çatdırsınlar. İndi komandanın daha bir legioner futbolçusu Çadli Amri zərmə zərbəsini üzr istəyirəm. Gün zərbəsini yerinə yetirəcək, qapı qarşısına doğru ötürmə edəcək. Budur. Az qala təhlükəli epizod olacaqdı. Və hakim meydanın mərkəzini göstərir. Təəssüflər olsun ki, Diferdanj komandasının bu hücumu qolla nəticələnir. Bir anda sanki orada qayda pozuntusu kimi. Mən elə yəni ki, arası orada qayda pozuntusu var. Qayda pozuntusu kimi görünürdü. Biz də təkrarda... Hətta, bəli, təkrarda indi biz həmin epizodu bir daha izləyəcəyik. Görüşün 10-cu dəqiqəsində budur həmin epizod. Yovan Kırneta topa çata bilmir. Qayda pozuntusu. Zirə komandasının futbolçusundan gedən zərbə Diferdanj komandasının futbolçusu, 9 nömrəli futbolçusu Nikola Pereyə dəyərək qapıya daxil oldu. 1-0 hazırda Zirə komandası hesabda geri düşdü.
Ancaq düşünürəm ki, belə oyunla Zirə komandası Ferdanja mütləq səfərdə gol vuracaq. Mən də düşünürəm ki, psixoloji üstünlük amili Samir burada yer oynuyor. Ola bilsin ki, goldan sonra Lüksemburqlular da psixoloji üstünlük ələ alsınlar və onlar indi hücumlarını daha da artıracaqlar. Hal-hazırda outdan top oyuna daxil edilir. Yenidən Tunisli futbolçu Həmzəovi bu dəfə meydanın mərkəzinə doğru ötürməsi. Qazıya sağ cinaha doğru. 14 nömrəli futbolçu Zirənin heyətində bu Rumuniyalı Gabriel Meteydir. Bu mövsüm transfer etdiyi bir futbolçudur Ayxan Abbasovun. Ümumiyyətlə, ilk görüşdə Ayxan Abbasov həmin futbolçuya etimad göstərmişdi və Gabriel Metey də həmin görüşdə özünü yaxşı tərəfdən göstərmişdir. Budur, artıq ekranlarda nümayiş etdirildi. Hansı futbolçuya top deyərək bizim qapımıza daxil olub. Bu, Belçikalı futbolçu David Van Den Broek'dir. İndi sağ cinahdan Zirə komandasının hücumu Gabriel Metey bu dəfə mərkəzə doğru, lakin Belfortin zərbəsi alınmır. Yenidən Zirə komandasının hücum etmək cəhdləri bizə qol vuran futbolçunun nümayiş etdirdilər. Hazırda yenidən Ferdanş komandasının hücum eləmək cəhdləri, amma Samir bəy, görünür ki, artıq gol vurduqdan sonra Ferdanş komandası sanki daha aktiv futbol nümayiş etdirir. Sözsüz ki, siz bir əlaqə edənədiyiniz kimi psixoloji rol oynayır. Ancaq ona baxmayaraq, Zirə də geri qalmır. Yəni, hiss eləyir ki, gol vura bilər, yəni səfərdə. O demək deyil ki, 1-0 geridə olaraq, yəni ancaq hər şey bitmiş salma, xeyr. Yəni, inanıram ki, indi uzunlardan biri qolla tamamlanacaq. Nəticələnəcək. Nəticələnəcək. Amma Zirə qapısında gol görməmişdən öncə David Manga, Zirənin hücumçusu, fərqlənə bilərdi. Fərqlənə var idi. Yəni, həmin episodda o golu vursaydıq, təbii ki, tam oyun ki, başqa axara davam edəcək. Oyunun gedişatı yəni, tam fərqli. Sözsüz ki, oyundan qabaq çox şey demək olar. Yəni, ancaq oyunun gedişatı tam fərqli ola bilər. Ona görə də biz düşünürük ki, oyunun gedişatında Zirə komandası bütün məsələləri mütləq öz xeyrinə həll edəcək və oyunda da dönüş edəcək. Əslində sadəcə müdafiədə diqqətli olmaq. Yəni müdafiədə müdafiəçilər yəni diqqətli olmalılar. Qabaqda indi gol ola da bilər, olmaya da bilər, indi ucumdur. Bir tənə, ancaq müdafiədə sözsüz ki, diqqətli olmalı. Amma erkən qolun vurulması, Samir bəy, biraz yaxşı olmadı. Düzdür. O bir tərəfdən. Çünki erkən qol həmişə komandanın, ümumiyyətlə, komanda qol buraxdıqda stres altına salır. Budur, yenidən Zirə komandası müdafiə olunurdu. Ancaq hakim bildirir ki, top meydandan çıxmışdı. Görüşün 15-ci dəqiqəsi gedir. Zirə Avropa Liqasının birinci təsnifat mərhələsində səfərdə Lüksemburqun Ferdanj 0-3 komandası ilə görüşür və komandamız 10-cu dəqiqədə Ferdanjın yarım müdafiəçisi David Van Der Broek'ın vurduğu qolla 1-0 hesabda geriyə düşüb. Ancaq inanırıq ki, Zirə komandası bu görüşdə dönüş yaradacaq. Anar Nəzirov topu indi oyuna daxil edir. Anar Nəzirovun qüvvətli zərbəsi. Ümumiyyətlə, meydanın mərkəzində Ferdanj komandasının heyətində yer alan legioner futbolçu Munir Həmzayı döyüşkən bir futbolçudur. Bəli, onu birinci oyunda da fikirləmişdim onun oyunda. Yenə həmin epizod, yenə həmin futbolçu və yenə döyüşkən xarakterini nümayiş etdirir. Futbolçudur bu. Nikola Pere indi topu Jovan Krneta'ya verdi. O, hakimin qərarı ilə razılaşır. Jovan Krneta'nın ötürməsi. Josep Boom rəliyə doğru ötürür və Julien Weber çıxaraq topu götürür. Ümumiyyətlə,
məsələyə diqqət çəkmək istəyirəm, Samir bəy. Siz eləyirsinizsə, Zirə komandası pressing etdikdə Diferdanjın müdafiə xəttində böyük saşqınlıq yaranır. Saşqınlıq yaranır. Bəli, səhvlərdə mən bialarda dedim. Yəni onların müdafiəçi burada olduğu kimi birinci oyunda kimi, yəni təzyiq gördükcə müdafiəçilər çaşırlar. Müdafiənin səhvindən istifadə edir, mənə elə gəl qol vurmaq olar olar. Qol vurmaq olar. Və onu da qeyd edeyim ki, görüş Stade Municipal adlanan stadionda keçirilir. Bu cəmi 2400 nəfər tutum olan bir stadiondur. Ümumiyyətlə, təbii ki, Lüksemburq hər kəs bilir ki, kiçik bir ölkədir. Hətta Hersoqluq, Lüksemburq Hersoqluğudur və Diferdanjda Lüksemburqun 21 min əhalisi olan kiçik bir şəhəridir və Diferdanjda eyni adlı kantonda yer alır və bu stadionda cəmi bu vaxta qədər 3 beynəlxalq görüş keçirilib. Azarkeşləri biz indi görürük ekranlarda. Azarkeşlər də var bu görüşdə və təbii ki, Zirəni dəstəkləmək üçün Avropanın müxtəlif ölkələrindən ora təşrif buyurmuş azərbaycanlı azarkeşlər də var. Biz bu haqda birazdan sizə məlumat verəcəyik. Bizdə bu haqda məlumatlar var. Çünki oyundan əvvəl biz bu məlumatları əldə etmişik. Anar Nəzirov indi topu yeni transfer olan Josep Buma ötürür. Ümumiyyətlə, Zirə komandasının bu mövsüm transferləri çox yerində və çox səviyyəli transferlər etdiyi hiss olunur. Samir bəy, siz qeyd eləmişsiniz bunu. Bunu qeyd eləmişdim. Mən liga ki, Zirə bu il ümumiyyətlə Azərbaycan çempionatında yeni mövsümündə öz sözünü deyəcək. Öz sözünü deyəcək. Yəni, obrusu illərdən fərqli olaraq, mənə gəl bu il yəni bu il fərqli olacaq. Fərqli olacaq. Samir bəy, bir də əsas məqamlardan biri nədən ibarətdir? Zirə komandasının Haitili futbolçusu transfer edildikdən sonra Belford transfer edildi və daha sonra Qarabağda bir Haitili futbolçu transfer etdi. Və artıq bu gün Qarabağında Haitili futbolçu transferi rəsmiləşdi. Sanki Azərbaycan klubları artıq Karib hövzəsinə doğru yol almağa başlayıb. Bu nə ilə bağlıdır? Yəni sözsüz ki, burada İndi hücumlu izləyirik Zirə komandasının meydan mərkəzindən doğru ötürməsi. Qadze. Daha bir ötürmə, lakin Slepton diqqətlidir. İndi ək hücum yarana bilər. Yenidən Munir Həmzavi, bu futbolçu bundan bütün, biraz ehtiyatlı olmaq bəli, lazımdır. Bütün toplar demək olar ki, bu bundan, futbolçu bundan çox istifadə edirlər. Birinci oyunda da fikir verdim ki, çalışırlar bu oyuncudan istifadə eləsinlər. Bəli, Qadze ötürür. Bravo. Fert. Yenidən Qadze ötürmə, zərbə vurmaq olar. Aşırma zərbə ilə Richard Qadze indi istəyirdi fərqlənsin. Lakin fikir orada verdiysə 5 dənə o Zirənin hücuma meyilli oyuncusu var. Hücuma 5 oyuncusu ilə çıxırdılar. 5-4-də çıxırdılar. Bəli. Bə indi Jovan Kırnetanı ümumiyyətlə bizə nümayiş etdirdilər və onu da qeyd edeyim ki, yəqin fikir verdinizsə Jovan Kırnetanı və digər futbolçuların hər kəsin qolunda qara sarğı var. Qara sarğı Zirə komandası UEFA-dan bunun üçün xüsusi icazə alıb və oyuna Zirə komandası qara sarğı ilə çıxıb. Bunun da səbəbi hər kəsə məlumdur. Erməni bandalarının Füzuli rayonunda törətdiyi qətliamla bağlıdır. Bilirsiniz ki, onlar kiçik yaşlı, 2 yaşlı uşağı Zəhranı qətlə yetirmişdi və onun nənəsini qətlə yetirmişdi. Məhz bununla bağlı Zirə komandasının rəhbərliyinə böyük təşəkkür düşür. Onlar bunu edə biliblər. Çünki UEFA-dan ümumiyyətlə bu məsələlərlə bağlı hər hansı bir müsbət addım gözləmək çox çətindir. Bəzən onlar belə məsələlərdə əsasən müsbət rəy vermirlər. Ancaq Zirə komandası gördüyünüz kimi meydana qara sarğı ilə çıxıb və bunun da səbəbi məlumdur. Bəli, ara siz qeyd edəndiyiniz kimi Avropada buna biganə qalmır. O da diqqət mərkəzindədir. Burada yəni bizdə baş verənlərə Allah rəhmət eləsin. Allah rəhmət eləsin və Zirə komandasının rəhbərinə də böyük əhsən düşür. Onlar məhz bu addımı atdıqları üçün sol cənətdən yenidən Munir Həmzayi cərimə meydançası içərisinə ötürmə edir. Son anda Vüqar Mustafayev topu çıxarır. Estetik bir ötürmə ilə komandanın digər futbolçusu Amri Çadli indi ötürməsini etmişdi. Bu dəfə qapı qarşısında daha bir ötürmə. Artıq sağ cənətdən
hücum qurmağa başlayıblar. Sanki artıq cinah hücumun cinahını dəyişdilər. Budur, indi Zirə komandası topu meydanın mərkəzində Rəşad Sadiqovun ünvansız ötürməsi. Bəzən belə məqamlarda nədən, niyə demək adamın ürəyindən keçir, ancaq təəssüflər olsun ki, biz səsimizi Rəşada çatdıra bilmirik. Sleptom ötürməsi nedir? Yenidən Matias Yeniş Diferdanş komandasının ən təcrübəli futbolçularından biri hesab olunur və kapitanı Almaniyalı futbolçudur. Nikola Perez də almışdı şəhər. Sanki orada budur hakimə etirazını bildirir. Bəli, Fransalı hücumçusu Diferdanjın, lakin hakim hələ ki həmin epizodu görməyib, budur oyunu saxlayır və etirazlar davam edir. Görüşün baş hakimi Boris Marhevka indi görüşü saxladı. Yəqin ki, o Diferdanjın futbolçusunu kənara çıxmağa dəvət edəcək. Samir, belə epizodlarda yəqin ki, mütləq oyun dayandırılmalıdır. Oyun dayandırılmalıdır, sözsüz ki, bir də çalışırlar. Yəni, fikir verirsiniz ki, hakimə də təzyiq etsinlər. Təzyiq etsinlər. Bu da bir təzyiq forması. Təzyiq hakimə təzyiq edirlər. Ancaq yəqin ki, hakim UEFA bilir bu oyuna hansı hakimi təyin etmək lazımdır. Hər halda Lüksemburq böyük. Mənə gəlir ki, orada elə bir şey görmədim. Ancaq onun dirsəklə onu vurduğunu Nikola Pere budur, nümayiş etdirilir, dəfələrlə qeyd edir və indi həkimin köməyinə ehtiyacı var. Və bu aradan təbii ki, Zirə komandası da yararlanır. Ayxan Abbasov yəqin ki, bəzi fikirlərini çatdıracaq. Tapşırıqlarını verir orada. Tapşırıqlarını verəcək, bəli. Ümumiyyətlə, arxada qalan 23 dəqiqə ərzində Samir, oyun haqqında nə deyə bilərsən? Nə düşünürsən? Oyun haqqında onu deyə bilərəm ki, hələ heç nə itirilməyib. Həm də ki, düzdür, oyunun əvvəlindən belə demək olarsa, lazımsız qol buraxdıq. Ancaq ki, oyunun o qədər də rəqib komandanın təzyiqi altında oyun getmir. Yəni, mənə ya ki, bərabər oyun gedir. Aydın. Yəni, burada bərabər oyun gedir. Və bu da Zirə komandası təbii ki. Sadəcə, komandamız gərə əks hücumlarda belə diqqətli olsun. Yəni, hücumu quraraq, o əks hücumlardan istifadə edərək. İndi Julien Weber topu oyuna daxil etdi, topu Zirə komandasına. Jose Buma qismət oldu. Belə demək mümkündürsə, komandamızın müdafiəçisinə və onu da qeyd edeyim ki, ümumiyyətlə, Zirə komandasının heyətində yer alan futbolçulara baxdıqda, məhz yeni transferlərdən biri olan David Manga'nın məhz Fransa vətəndaşlığı olduğunu görürük. Budur qapı qarşısına doğru ötürmə. Mən nədən Fransa vətəndaşlığı olduğunu qeyd elədim? Çünki Lüksemburq komandası heyətində yerli futbolçularla eyni sayda olan fransalılar yer alır. Meydanın mərkəzinə Rəşad Sadiqova doğru. Fransaya yaxın olduğu üçün. Yaxın olduğu üçün, bəli, təbii ki, onlar orada çıxış edir. İndi qapıya doğru zərbə, lakin son anda budur. Təəssüflər olsun ki, bəli. Təəssüflər olsun ki, zərbə dəqiq olmur. Budur. Samir bəy məhz bu epizodlar deyirdi. Bəli, Araz, bu qapçının ümumiyyətlə birinci oyunda fikir verdim ki, aşağıda zəifdir. Yəni yerlə gələn yerlə toplarda gələn toplarda zəifdir. Ümumiyyətlə hündürboy qapçılar yerlə gələn toplarda çətinlik çəkirlər. Samir, ola bilər. Gabriel Meteyində, yəni müdafiə xəttində yer almasına görə o zərbəni dəqiq vura bilmədi. Bəlkə hücumçu olsaydı o zərbəni dəqiq yerinə yetirə bilərdi. Sözsüz ki, yəni, o da ola bilər. O da ola bilərdi, bəli. Məli, ki, o 9 nömrə olsaydı ondan istifadə eləmək olardı. Eləmək olardı. İndi Samir yəqin ki, özü müdafiə xəttində oynadığı üçün bəlkə də mənim fikrimə razılaşmayacaq. Yəni zərbəni vurmaq, dəqiq vurmaq həmin epizodda mümkün idi. İndi zərbə
zərbəsi yerinə yetirəcək Difer Danış komandası sağ cinahdan. Cərimə zərbəsini Difer Danış verəcək. Çünki onların heyətində yer alan yenidən həmin arası fikir verirsən, onlar qabaqda çalışırlar cərimə zərbələrindən istifadə edə standart vəziyyətlərdən. Bəli. Qabaqda ştraf olaraq. Hər halda ilk görüşdən sonra onlar da Zirə komandasını çox ciddi şəkildə analiz ediblər və bilirlər nə eləmək lazımdır. İndi cərimə zərbəsini onların heyətində yer alan Matias Yeniş, mən bayaq da qeyd eləmişdim, ən təcrübəli futbolçularından biri, Almaniyalı futbolçu yerinə yetirəcək, qapı qarşısına doğru ötürmə. Bu da çox təhlükəli bir zərbə idi və təsvir olsun ki, biz bu zərbəni vurmağa imkan verdik müdafiə xəttində. Budur, baxırıq və belə vəziyyətdə Adil Nağıyev rəqibə mani ola bilməmişdi. Mən bir əlaqə edildim, burada standart vəziyyətlərdən diqqətli olmaq lazımdır müdafiədə. Görüşün 27-ci dəqiqəsi və Anar Nəzirovun topu oyuna daxil edəcək və o, təbii ki, müdafiə xəttinə və digər futbolçulara sakit olmağı tapışırır. Təmkinli olmaq lazımdır. Təmkinli olmaq lazımdır. Anar Nəzirov bildirir və Samir də bildirir. Komandamızın kapitanı indi topu oyuna daxil etdir. Budur, Haitili futbolçu topuğunda mübarizə aparırdı. Hakim, bəli, bəli, cərimə olduğunu qeyd edir. Ümumiyyətlə, hiss olunur ki, hakim görüşün ipini, belə demək mümkünsə, əldən buraxmaq istəmir. Budur, Yorja Buma qarşı Nikola Perenin qayda pozuntusunu qeydə alır. Ümumiyyətlə, görüşün əvvəlindən belə xırda qayda pozuntuları artıq çox baş verib yenidən. Yəqin ki, hakim daha bir qayda pozuntusunu qeydə alacaqdır deyirəm, ancaq o bunu qeydə almır. İndi əks hücum yarana bilər və təəssüflər olsun ki, oyundan kənar vəziyyət vardı və oyundan kənar vəziyyəti də qeydə alan Tomaş Vorelədi, yan xəyat hakimi. Yenidən Həmzəvi meydanın mərkəzində bütün toplar məhz bu futbolçuda toplanır. Sağ cinaha doğru ötürmə, Matias Yeniş yenidən sağ cinah, qapı qarşısına daha bir ötürmə. Bu dəfə Təmkin Xəlilzadə ötürmənin qarşısını kəsir. Hiss olunur ki, Difer Danış komandasının futbolçuları, indi Anar Nəzirovun biz çıxışını izlədik və gözəl alındı. Çox rahat bir şəkildə Zirə komandasının futbolçuları topu bir-birinə ötürür Rəşad Sadiqov. Mən Rəşad Sadiqovdan bu görüşdə ideal bir ötürmə gözləyirəm. Mən Rəşad Sadiqovdan çox şey gözləyirəm bu oyundan. Onun təcrübəsindən yararlanmaq lazımdır. Lazımdır. Ancaq belə səhvlər də bəzən olur. Futbol səhvsiz mümkün deyil. Gabriel Mete hələ ki, özünü sağ cinahda çox rahat hiss edir. Bu Rumuniyalı futbolçu ümumiyyətlə hiss olunur ki, Zirəyə bu mövsüm çox fayda verəcək. Yenidən Matias Yeniş, ümumiyyətlə bu komandada bütün out atışlarını, cərimə zərbələrini yerinə yetirən məhz Almaniyalı futbolçudur. İndi Haitili Belfortun ötürməsi David Manga topa sata bilmir. Samir, sanki bu görüşdə Belfort daha çox Manganın arxasında ikinci hücumçu funksiyasını yerinə yetirir. Keçən görüşdə sanki onlar hər ikisi hücum xəttində. Hər ikisi hücum xəttində idi. Mən onlara iki... Bu dəfə Manga sanki biraz daha irəlidə. Biraz daha irəlidə. Bir hücumçu... Yəni, Belfort sanki daha çox onu topla təmin eləmək üçün bu tapışırığı alıb. Yenidən Slepton Zirə komandası meydanın mərkəzində topu qazanır. Təmkin Xəlilzadə rahat şəkildə həmin topu Təmkin indi ram etdi. Budur, yenidən Belfort. Rəşad Sadiqov ötürməsi David Mangaya doğru, lakin son anda Slepton imkan vermədi topun ötürməsinin onun düzgün alınmasına. Adil Nağıyev belə vəziyyətdə ancaq Anar Nəzirova doğru ötürmə etmək lazımdır. Onun dəyişmək lazımdır istiqamətini. Təbii ki, Jose Bum Kamerunlu müdafiəçi Ayxan Abbasovun tapıntılarındandır, belə deyək.
Adil Nağıyev. Yenidən Rəşad Sadiqov, bu dəfə Gabriel Meteyə onun ötürməsi çatmır. Meydanın mərkəzində Difer danış komandası. Topu son ünvan olan yenidən Həmzaya çatdırır. Bu dəfə top meydançanı tərk etmişdi. Görüşün 32-ci dəqiqəsi gedir və Zirə komandası 1-0 hesabı ilə hələ ki hesabda məğlub olur. Görüşün 10-cu dəqiqəsində Difer danış komandasının heyətində müdafiəçi olan David Van den Broek fərqlənib. Matias Yeniş də topu indi oyuna daxil etdi. Budur, təhlükəli. Təhlükəli bir. Həmin epizodda son müdafiəçi səhv etsəydi, Samir, artıq qapçı ilə üzbəyüz qalırdı. Və budur, kün zərbəsinin deyə Lüksemburqluları yerinə yetirəcək. Onlar tələsmir, bunu da başa düşmək mümkündür təbii ki. Artıq hesabda 1-0 öndədir və görüşün 32-ci dəqiqəsi gedir. Kün zərbəsindən Difer danış futbolçuları top oyuna daxil edəcək. Bu Munir Həmzavidir. Yenidən bu futbolçunu izləyirik qapıda açısına ötürmə və bu dəfə də təhlükəli bir zərbə. Yalan qeyd eləmişdim ki, standart vəziyyətlərə diqqətli olmalıdır. Samir bəy, siz oyunun əvvəlindən standart vəziyyətləri deyirsiniz və bildirirsiniz ki, rəqib bundan gözəl istifadə edir. Sonra eləyir, bəli, onlarda o hündürboylu futbolçular var və hiss olunur ki, oyunun ümumiyyətlə gedişatında fikir verirsiniz ki, onlar cinahlardan istifadə edir və hava ötürmələri çalışırlar mümkün qədər bizim cərməzər meydançasına hava ötürmələrindən istifadə eləsinlər və ən qəribəsi ondan ibarətdir ki, bu dəfə komandanın baş məşqçisi heyətdə iki dəyişiklik edib və Tiferdanş komandasının heyətində başda çıxış etməyən iki futbolçu çıxış edir. Bunlardan biri Sleptomdur və Sleptom da uca boylu bir müdafiəçidir və yəqin ki, kün zərbələr zamanı o məhz belə vəziyyətlərdən istifadə etmək üçün, yararlanmaq üçün bizim cərmə meydançamıza daxil olur. İndi Qadze-ni izləyəcəyik. Richard Qadze. Belford top istəyir, lakin Qadze topu ona doğru ötürmür. Qabaqda top istəməlidirlər. Bəli. Jorge Bum, Rəşad Sadiqov. Və budur. Futbolçularımız topu itirir. Sol cinahda Nicolas Pere. Daha bir təhlükəli hücum alınabilir. Qapı qarşısına ötürmə. Yenidən zərbə vurmaq imkanı veririk və bu dəfə hətta görürsünüz komandamızın müdafiəçilərinə kömək eləyən Məli, gəl komandamızda qabaqda texniki səhv versiniz. Topu irəlidə saxlamaq lazım. Saxlamaq lazım, mütləq. Yəni, rəqib komanda fikir verirsə, yəni, biz top itirdikdə onlar sürətlə hücum qururlar. Ona görə mümkün qədər Zirə komandasında yerə qabaqdakı oynayan oyuncular top saxlasınlar. Topu saxlamaq lazımdır. Əks hücumlarda Diferdanş komandası çox təhlükəli təsir bağışlayır. Yojit Bum, indi sol canlı Təmkin Xəlilzadə, Rəşad Sadiqov. İndi az qala Rəşad Sadiqov topu itirəcəkdir. Ancaq hakim bildirir ki, top Zirə komandasındadır. Jose Bum, Jovan Krneta, Zirənin təcrübəli futbolçularından biri. Samir, ümumiyyətlə bu görüşdə Ayxan Abbasov Milan Djuricə etibar etmədi və meydanda yoxdur. İndi sağ cənətdən Gabriel Metey qapı qarşısına ötürmə etmişdi. Kün zərbəsini Zirə komandası yerinə yetirəcək. Nə ilə bağlı ola bilərdi ümumiyyətlə? Biz Zirə komandasının mətbəxində deyilik. Belə bilmərik, açıq. Yəni, Ayxan Abbasov, ancaq o da bir... O da bir gedişdir. O da bir gedişdir, məhsinin, yəni, o baxışıdır. İnanıram ki, o baxışı onun gedişatı da özünü doğrulacaq. Və indi cərmə zərbə, üzr istəyirəm, kün zərbəsini Zirə komandası yerinə yetirir. Qapı qarşısına ötürmə, lakin... Yəni, kün zərbəsidir, bəli. Bəli. Hakim ancaq, bəli, kün zərbəsi olduğunu bildirir. Adil Nağıyev bu epizodda
rəqibinə mane oldu. Hətta topu belə qapıya doğru vura bilərdi. Acın Nağıyevi biz yığma komandamızın heyətini də tanıyırıq. O 21 yaşlarının heyətinə cəlb olunur və İslam oyunlarında da 23 yaşlı yığma komandamızın heyətində uğurla çıxış edən futbolçulardan biri idi. İndi bu dəfə Zirə komandası əks cinahdan kün zərbəsini yerinə yetirəcək. Qüvvətli bir ötürmə bu dəfə zərbə alınmır. Zərbəni vuran isə Josef Bumidir, komandamızın müdafiəçisi. Ümumiyyətlə, onu qeyd edeyim ki, Lüksemburqda keçirilən bu maçda azarkeşlərimiz də təşrif buyurub. Milli dəstə fan klubu bu görüşdə iştirak edir və onlar Zirəni bugün yalnız buraxmayıb. Milli dəstə fan klubunun fəallarından biri olan Şamil Mustafayevin bizə verdiyi məlumata görə təkcə Milli dəstə fan klubu deyil, həm də Lüksemburq və ətraf ölkələrdə yaşayan azərbaycanlılar da bu görüşə gəliblər. İndi biz Difer Danış komandasının növbəti hücumunu izləyirik sol cinahdan, lakin bu dəfə futbolçularımız diqqətli oldu. Budur Richard Gadze. Belford topu öyrənmədən bilmir. İndi yan xətt hakimin qərarının çox şey asılıdır. Mənə görə orada cərimə var idi. Qayda pozuntusu var idi. Qayda pozuntusu var idi. Ancaq heç bir qayda pozuntusu qeydə almır və mən Belforda buradan məsləhət görərdim ki, durub oynamaq davam etsin. Durub oynasın, bəli. Bəli, axıra kimi oynasın. Ki, hər bir xırda bir şeydə hakim verməyəcək. Yəni, qayda. Yürə, axıra kimi lazım, axıra kimi oynamaq lazımdır orada. Bəli. Və onu nəzərə alaraq ki, biz qonaq ismindəyik, onu nəzərə alaraq. Səfərdə oynuyoruz. Səfərdə oynuyoruz, bəli. Bəli. Bu da ən vacib amillərdən biridir. Onu da qeyd edeyim ki, məhz bu hakim, Slovakiyalı hakim Boris Marhevka bizim futbolçularımızdan birinə çox yaxşı tanışdır. İndi biz təhlükəli hücum izləyirik. Budur, az qala indi Zirə komandası növbəti qolu qapısında görəcəkdir. Diqqətli olmaq lazımdır. Çox çətin bir epizod idi. Budur, Nikola Pere, Fransalı hücumçusu Difer Danjın zərbə endirmişdi. Təkrar zərbə Adil Nağıyev bu dəfə topun qarşısını, zərbənin qarşısını kəsdi. Samir bəyin ehtimalları özünü doğrulur. O bildirdi ki, görüşdə Difer Danış komandası daha çox sürətli əks hücumlara bel bağlayacaq. Bu belə də olur. Görüşün 39-cu dəqiqəsi və Difer Danış komandasının üzvlərindən Munir Həmzayi indi kün zərbəsini yerinə yetirdi. Yenidən təhlükəli ola bilərdi, lakin bu dəfə Josef Bum bunun qarşısını aldı. Yenidən qapı qarşısına ötürmə. Matias Yeniş, Anar Nəzirov topa nəzarət edirdi. Belə məncə hərəkətlərə ehtiyac yoxdur. Təbii ki, Difer Danış komandasının futbolçuları çalışacaq ki, bizim futbolçuları özlərindən çıxarsınlar. Belə şeylə ümumiyyətlə getmək lazım deyil. Lazım deyil, bəli. Çünki biz səfərdə çıxış edirik və çıxış edirik, bizə sərf eləmir belə bir şeylər. Qətiyyən yəni, və ən təcrübü isə ondan ibarətdir ki, irəli xəttə hal-hazırda yer almış Gabriel Mitey həmin epizodda Anar Nəzirovun yanına qədər qaçıb gəldi. Nədən gəldi, niyə gəldi, heç onu mənə də çox maraqlı idi. Axı həmin epizodda artıq hakim oradaydı və Meteyin elə sərt reaksiyası ilə qarşılaşdıqda ona sarı vərəqə də göstərə bilərdi. Budur, həmin epizodun təkrarını izləyirik. Təbii ki, belə epizodlar futbolda çox olur və hal-hazırda çox qəribə bir məqam qeydə alındı. Görüşün 40-cı dəqiqəsində baxın, Slovakiyalı hakim Boris Marhevka Anar Nəzirova sarı vərəqə göstərdi. Samir bəy, hər halda burada oyunun vaxtının uzadılmasından söhbət gedə bilməzdi. Gedə bilməzdi. İmkan vermədik. Yəni mənə də çox maraqlıdır. Onu niyə elədi? Nədən elədi? Deyim ki, bu qədər çox uzatdı. Ona görə yox. Və qeyd edeyim ki, oyunun vaxtını uzatmaq Zirənin özünə belə hələ ki sərf etmir. Bəli. Ümumiyyətlə, indi hələ ki tezdir vaxt uzatmaq. Təbii ki, ancaq çox qəribə bir budur. Göstərirlər, nümayiş etdirirlər. Anar Nəzirova sarı vərəqə göstərildi komandamızın kapitanına. Ümumiyyətlə, bu hakim haqqında mən oyunun gedişində bəzi məlumatları çatdıracağım. Bayaq bildirmişdim ki, bu hakim azərbaycanlı futbolçulara tanışdır. Söhbət Ramil Şeydayevdən gedir. Ramil Şeydayev Slovakiya çempionatında çıxış edir, Jilinan heyətində çıxış edir və orada hücumçu
kimi yer alır və hətta qeyd edeyim ki, Jilinanın iki görüşünü məhz bu hakim idarə edib. Ona görə də onu bildirdim ki, qeyd etdim ki, bu hakim bizim futbolçularda tanışdır. İndi sağ cinahdan Tifer Danış komandası hücum qurmağa cəhd edir. Yenidən top Tunisli futbolçuya ötürülür. Artıq üstünlük tamamilə Tifer Danış komandasının tərəfindədir və onlar növbəti hücumlarını qurmaq istəyirlər. Lakin belə vəziyyətdə Samir bəy düşünürəm ki, əks hücumda onları yaxalamaq lazımdır. Bəli, yaxalamaq lazımdır. Ancaq belə səhvlərlə müdafiədən hücuma tez çıxmaq lazımdır. Gabriel Metek, Rəşad Sadiqov. Biz hələ də Rəşad Sadiqovun ideal ötürməsini gözləyirik. Birinci hissənin sonlarına artıq az qalıb. Yenidən Gabriel Metek. Sağ cinahdan indi o rəqibi keçmək istəyir, budur. David Manga qapıya doğru zərbə. Lakin təəssüflər olsun ki, rəqib qapçı, bəli, zərbə mükəmməl idi. Rəqib qapçı topu ram etdi. Julien Weber, Samir bir balaca yerlə vurursaydı, bəlkə də o qapının içində idi. Mən elə onu demək istəyirdim, çünki sən qeyd eləmişdin ki, Julien Weber yerlə atılan, vurulan zərbələrdə ümumiyyətlə zəif təsir bağışlayır. Reaksiyası aşağı Yovan Kimiyyətanlar Nəzirov, Təmkin Xəlilzadə rahat şəkildə topu ram edir indi. Yenidən sağ cinaha Gabriel Metek, Rəşad Sadiqov, Adil Nağıyev. Ötürmələrdə xahiş edilir uşaqlar, səhvlərə yol verməyin. Belə vəziyyətdə, adi vəziyyətlərdə səhvlərə yol verdiyicə topu rəqibə vermiş oluruq, budur. Hakim bildirir ki, indi top məhz Lüksemburglu futbolçulardan tərk etmişdi. Bəli, Gabriel Metek, Rəşad Sadiqov, yenidən Rumuniyalı futbolçu. Meydanın mərkəzində topun itirilməsi əks hücumun yaranması deməkdir. Deməkdir, yenidən biz həm üçlərdən birini izləyirik, indi sağ cinahdan. Tifer Danış komandası daha bir hücum qurmaq istəyir. Jordan Yeye ötürməsi, Matias Yeniş. Hakim bildirir ki, top oyunda qalmışdı. Çox maraqlı bir episodu yenidən yaşadıq. Anar Nəzirova göstərilən sarı vərəqədən sonra bunun yaşanması labüdüdü budur. İndi hakim nə göstərəcək? Artıq ara fikir verirsən ki, onlar sol cinahdan sürətli hücum qurmaq fikrindədirlər. Rəqib komanda. Və onların müdafiəçisi, sol müdafiəçisi hücuma çox qoşulur. Sol müdafiəçi hücuma qoşulur və bu da Adil Nağıyevin cinahıdır və o da bəli, diqqətli olmaq lazımdır. Çox diqqətli olmaq lazımdır. Təhlükəli vəziyyətlər yaranmış olur. Xahiş, bizim zirə komandasının hücumunda çalışır. Mümkün qədər top qalmalıdır və hücumçular öz gəlib xoş istəməyə lazımdır. Yerinə yetirir Tifer Danış komandası. Bu dəfə hər şey yaxşı qurtardı. Yenidən ötürmə. Jordan Yeye. Bu da bir fransalı futbolçudur Tifer Danış'ın. Slep Tom, Matias Yeniş. Yenidən qapı qarşısına ötürməyə Anar Nəzirov. İndi topu götürmək üçün çıxmışdı. Hücum təhlükəsi. Artıq 4 futbolçu ilə zirə komandası hücuma çıxıb. Bəli. Mənə gəl çox. Qayda pozuntusu qeydə aldı. Çünki topla, bəli, davam etmişdi. Qayda pozuntusu qeydə almadı. Həm də top oyun deyansı. Təəssüflər olsun ki, zirə komandası gözəl əks hücumdan yararlana bilmədi. İndi daha bir ötürmə. Çox maraqlıdır. Burada Belfort nədən topu çıxmasına icazə verdi. O düşündü ki, hakim cərimə zərbəsini qeydə aldı. Zirənin futbolçusuna qarşı, Təmkin Xəlilzadəyə qarşı qayda pozuntusu olmuşdu. Belfort düşündü ki, hakim cərimə zərbəsini qeydə aldı, lakin bu belə olmadı. Artıq bu hakimdən bir çox yeniliklər gördük. Yeniliklər gördük. Çox maraqlı bir hakimdir. Və yen işində indi ötürməsi Slep Toma doğru. Samir, həmin episodda, Qazzenin episodunda ötürmə eləmək daha yaxşı olmazdı? Daha yaxşı olardı. Fikir verirsin. Qəşən keçid etdi. Birinci keçid sürətli idi. Ancaq ikinci də ötürmə verməyə lazım idi. Ancaq onu etmədi. Təmkin Xəlilzadə
Roze Bum, Yaşa Sadiqov, Adil Nağıyev, ötürməsi Gabriel Metek, sağ cinahdan indi Rumyalı futbolçu. Rəqbini keçmək cəhdlərini. Təəssüflər olsun ki, uğurla başa vura bilmədi. İndi Sleptomun ötürməsi Adil Nağıyev topun qarşısını kəsir. Yenidən Sleptom. Qaçı Karon. Yenidən Həmzəvi. Jordan Geyə. Çox texnikalı bir futbolçudur Jordan Geyə. Qaldı bundan ehtiyatlı olmaq lazımdır. Ehtiyatlı olmaq lazımdır. Sandır Bey bildirir və Anar Nəzirovun da bu dəfə yenidən ötürməsi, yanlış ötürməsini biz izlədik. Roze Bum. Xəlilzadə sol cinahdan indi hücum qurmaq zəhətləri zirə komandasını artıq görüşün. İlk səsdən 3 dəqiqə alıq. Yəni biz izləyirik. David Manga. Sanırım David Manga artıq demək olar ki, meydanın mərkəzindən top alır. Top alır. Bəli, yəni top. Adil Nağıyev, Paşa Sadiqov. Sadiqov ötürməsinə də bilmir. Matyas Geniş. Ortada top qalmadıqca müdafiədə əziyyət çəkirlər. Qapı qarşısına ötürmə. Bu dəfə də təhlükəni sovuşdura bildik. Təhlükəni sovuşdura bildik, ancaq təbii ki, budur. Biz görürük, Ferdanş komandasının baş məşqçisi 4-cü hakimə etiraz edir. Onun etirazı nə ilə bağlıdır, onu da yəqin ki, biz gördük. Çünki həmin episodda təmkinin o rəqibə qarşı çoblanadığını düşünürdür. İndi Rəşad Sadiqov komandasını irəli getmək üçün yönləndirir və kimə ötürmə edəcəyini düşünür. Artıq son saniyələrini izləyirik ilk hissənin. Və təəssüflər olsun ki, ötürmədə səhvə yol veririk. Və budur Jordan Yeyə və ona qarşı növbəti qayda pozuntusu. Topla, Samir bəy bildirir ki, bu futbolçu çox yaxşı. Futbolçu çox sürətlidir topla. Topla çox yaxşı, rəftar edir. Driblingləri var onun. Və artıq 4-cü episoddur ki, o Vüqar Mustafayevi üstəliyir. Yəni, üstəliyir və qayda pozuntusundan onu sövq edir. Ümumiyyətlə, belə futbolçular, sürətli futbolçulara qarşı yerə yəni, yaxın oynamaq lazımdır. İmkan verməmək lazımdır. Top qəbul eləsinlər. Bəli, və yəqin ki, bu yerinə yetirilən cərimə zərbəsindən sonra da hakim ilk hissəni bitirəcək. Düşünürəm ki, Munir Həmzayunun zərbəsi bizim üçün təhlükəli olarsa, bu heç Munir Həmzayuyu indi cərimə zərbəsini yerinə yetirəcək. Qapı qarşısına doğru ötürməsi və Anar Nəzirov indi son anda xilas edir. Samir Azqala. Azqala. Birinci hissənin son saniyələrində biz ikinci topu qapımızda görəcəkdik. Samirin də qeyd etdiyi kimi standart vəziyyətlərdən ehtiyatlı olmaq lazımdır. Yəqin ki, Ayxan Abbasov fasilədə öz yetirmələrinə öz sözünü deyəcək. Öz sözünü deyəcək, bəli. İnanırıq ki, tam fərqli bir oyun görəcəyik ikinci hissə. İkinci hissə tam fərqli bir oyun görmək ümidi ilə təbii ki, ilk hissəni biz yekunlaşdırdıq və ilk hissənin sonunda az qala Ferdanş komandası zirənin qapısına ikinci qolu vuracaqdır. Rəqib komandanın